Ey adam övladı, öz arzuğa və ruzindən artıq qazandığın şeydə başqası üçün xəzinədarsan. Həqiqətən, qəlblərin istəmək, üz tutmaq və üz döndərmək xüsusiyyətləri var. Buna görə də istək və üz tutmaq yolu ilə onlara tərəf gəlin. Çünki qəlb məcbur ediləndə körləşir. Ey insanlar, danışdığınızı eşidən və kizlətdiyinizi bilən Allahdan qorxun. Sizi qaçasanız da haqlayacaq, dayansanız belə tutacaq və əgər yadınızdan çıxarsanız belə yad edəcək ölümü qavaqlayın. Sənin yaxşılığının müqabilində təşəkkür etməyən kəs səni yaxşılıq etmək həvəsindən salmasın. Çünki sənə həmin yaxşılığına görə o kəs təşəkkür edəcək ki, həmin yaxşılıqdan bəhrələnməyib. Və Bə sən həmin təşəkkür edənin təşəkküründən o mançurun zəyətliyindən çox şey əldə edəcəksən. Allah yaxşılıq edənləri sevir.